Bugün vətəndaş Sevda Balayeva prezident aparatı karşısında tək adamlıq aksiya keçirib. O, heç bir əsas olmadan vərəsəli hüququndan məhrum edildiyini və adiyyatı qurumlara müraciətlərinin nəticəsiz qaldığını bildirib. Təfərrüatlar video reportajda. Mən Balayeva Sevda Fərmanqızı. Mən Azərbaycan məhkəmələri tərəfindən, daha doğrusu Ali Məhkəmənin hakimi Elşad Şamayev, Sumqayıt Apellyasiya Məhkəməsinin hakimi Lətifə Məmmədova və birinci instansiya məhkəməsinin hakimi Emin Adbullayev tərəfindən rəsmən qarət olunmuşam. Mənim bütün vətəndaş hüquqlarım, mənim vərəsəl hüquqlarım, konstitusion hüquqlarım əlimdən alınıb. Məhkəməyə təqdim elədiyim sübutlar bir mənalı olaraq görmədən gəlinib. Qarşı tərəfin şifahi danışıqları əsas götürülərək mənim məhkəmə sübutlarım bir mənalı olaraq rədd olunub. Qeyri-qanuni qətnamə çıxarılıb. Qətnamədə Lətifə Məmmədova heç nə göstərmir. Birinci məhkəmə instansiyası göstərir ki, xanım özü məhkəməyə gəlmədiyi üçün onu heç bir vəkil təmsil etmədiyi üçün bütün bunlar bizə inandırıcı görsənməyib. Ona görə də onun vərəsəlik hüququnu ləğv edirik. 2017-ci ildə mənim vərəsəlik hüququm hakim İlqar Məmmədov tərəfindən bir təmin olunmuşdu. Mən vərəsə kimi haqlarımı götürmüşdüm. Amma Lətifə Məmmədova mənim hüquqlarımı, konstitusion hüquqlarımı, vərəsə hüquqlarımı əlimdən aldı. Ali Məhkəmənin hakimi Elşad Şamayev bu qeyri-qanuni qətnaməni qüvvədə saxladı. Yeri gəlmişkən Lətifə Məmmədova çox pis reputasiyaya malik. Eyni zamanda 2017-ci ildə Məhkəmə Hüquq Şurası tərəfindən cəzalanmış bir hakimdir. Amma o bu cəzadan heç bir nəticə çıxartmıyor. Əlavə olaraq mənə dair də qeyri-qanuni qətnamə çıxarıb. Onun cəzalanması da səbəb Lətifə Məmmədovanın qanuna... Hansı əsasdan sizinlə hüququnuzu məhrum edirlər vərəsəlik hüququna? Çox təəssüf ki, məhkəmə qətnaməsində Lətifə Məmmədova heç bir səbəb göstərmir. Sadəcə olaraq birinci məhkəmə instansında göstərsə də özü gəlməyib, vəkili gəlməyib. Amma apellyasiya məhkəməsində mənim vəkilim iştirak edib. Amma bu heç nəyi dəyişməyib. O yenə də məhkəmə qətnaməsini qüvvədə saxlayıb. Və nəhayət, üçüncü ali məhkəmə Elşad Şamayev, o da həmin məhkəmə qətnaməsini qüvvədə saxlayıb. Mən Azərbaycanda olmadığım üçün, o müddətdə ağır əməliyyat keçirdiyim üçün vərəsəlik hüququm əlimdən alınır. Vərəsəlik hüququm əlimdən alınıb, qeyri-qanuni məhkəmə qətnaməsi çıxarılıb, bütün hüquqlarım əlimdən alınıb. Hansı söz görürəm sizdə? Birim buraya nə gəlmişsiniz? Mən gəlmişəm səsini ölkə başçısına çatdırım. İlham Əliyevə bildirim ki, məhkəmələr qeyri-qanuni qərarlar çıxardır. Xayiş edirəm, mənə əlif olmayın. Mən səsini ölkə başçısına çatdırmalıyam. Çünki bu işin doğrudan da məhkəmələr qanunu. Mən müraciətlərimi eləmişəm hamıya. Heç bir kəs məni dinləmir. Dəfələrlə ictimailəşdirmişəm. Mən dəfələrlə bütün instansiyalarda olmuşam. Xeyr, mən səsini İlham Əliyevə çatdırmaq istəyirəm. Xeyr, xayiş edirəm, mənə əlif olmayın. İlham Əliyev, mən tarix olmuşam. Məhkəmələrə nəzarət, məhkəmələrə ədalət. Mən tələb edirəm sizdən, bitirin bu şounu, cəzalandırın bu cür Lətifə Məmmədova kimi hakimləri, Elşad Şamayev hakimlərini. Mən Azərbaycan məhkəmələrində bütün hüquqlarımı itirmişəm. Xayiş edirəm, məni heç yerə aparmayın. Mən sadəcə olaraq səsimi çatdırmaq istəyirəm. Bayram günləri bura gəlmişsiniz, bayram günü müraciət olmasın. Bugün bayram günü deyil. Deyil. Gedin baxın da bir xahişə. Bugün mən istənilən halda səsimi duyurmaq istəyirəm. Çünki məni dövlət orqanlarında heç kəs qəbul etmir. Mən yazılı müraciətlər eləmişəm. Bütün dövlət orqanlarına. Siz niyə icazə vermişsiniz, mən səsimi çatdırım. Biz sizə müraciət etmişsiniz. Kənarda ayırmışsınız. Bəli, mən prezident administrasiyasına rəsmən İlham Əliyevə dəfələrlə e-maillər göndərmişəm, məktublar yazmışam, heç bir mənim müraciətlərim cavab gəlmir. Bu məni həddindən artıq bərk məyus eləyir. Mən Azərbaycan məhkəmələrində ədalət görmürəm.
və bir mənalı olan ölkə başçısının bu işə diqqət ayırmasını tələb edirəm. Bir vətəndaş kimi tələb də eləyə bilərəm. O mənim ölkə başçısımdır, o məni dinləməlidir, səsini eşitməlidir. Məhkəmə organları azadır, sizin hüququunuzu bərpa eləməyə müaciz eləmişsinizsə, biz yaxınlaşın, biz sizin önünə verib danışındır. Bir bazar günü gəlmişsən, bayram günü gəlmişsiniz, bir məqərdə gəlmişsiniz. Müsafir verirsin, git kənara müsafir verdin. Buna gəlmək qəbul olan günlər. Mən kənarda da müsahibələr vermişəm. Səsim eşidilmir. Səsim ki götürməmişəm. Mən çox həyəcanlı bir vəziyyətdəyəm. Özümlə heç bir vəkili götürməmişəm. Xeyr, götürməmişəm. Məhkəmələr hansı rayonda baş verib xanım? Məhkəmə Sumqayıt şəhər məhkəməsində, birinci instansiya apellyasiya məhkəməsi, Sumqayıt apellyasiya məhkəməsi, ən nəhayət üçüncü instansiya ali məhkəmə. Hər iki instansiya demək olar ki, mənim bütün sübutlarımı görməməkdən gəlir. Qarşı tərəfin şifahi danışıqlarını əsas götürərək mənim 2017-ci ildə İlqar Məmmədov tərəfindən verilmiş vərəsəlik hüququmu təsdiq edən qətnaməni Lətfə Məmmədova ləğv eləyir. Mən bu tələb eləyirəm. Ölkə rəhbərliyindən, İlham Əliyevdən həll eləyin problemli müsahibə də bitsin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.